Azərbaycan şəxsiyyətinə salam. Müasir Azərbaycanın tarixinə nəzər salanda 1993-cü il xüsusilə qeyd olunur. Etiraf eləmək lazımdır ki, bu il müasir Azərbaycan üçün ən təhlükəli il idi. İstər hərbi nöqteyi nəzərdən, istər baş verən siyasi proseslər baxımından. Məhz bu il, hər halda subyektiv fikrim ola bilər, amma Azərbaycanın dönüş ili kimi də qələmə verilə bilər. Bu il baş verən hadisələrdən sonra Azərbaycan həqiqətən də birləşdi. Azərbaycan güclü, müstəqil dövlət olmağa doğru xüsusi addımlar atdı. Gəncə qiyamı və bu ətrafda baş vermiş hadisələr barəsində danışmaq istəyirik. Məhz həmin hadisələri mütləq yadımıza salmalı və mütləq bunu yadımızda saxlamalıyıq. Elə ona görə də. Real intervyuda İki Sahil qəzetinin baş redaktoru, siyasi elmlər doktoru, əməkdar jurnalist Vüqar Rəhimzadə qonağımızdır. Vüqar müəllim həmin dövrləri çox gözəl xatırlayır. Vüqar müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. 1993-cü il Azərbaycan üçün ən vacib, bəlkə, həqiqətən də bəlkə də ən vacib illərdən biridir və məhz baş vermiş hadisələr bizim ölkəmizin istiqamətini müəyyənləşdirməkdir. Ya parçalanırıq, ya da əksinə birləşirik və bundan sonra daha da güclü, qüvvətli dövlət oluruq. 93-cü ilin baş vermiş hadisələrini nəzər salaq. Gəncə hadisələri və 3 nöqtə. Çox təşəkkür edirəm, çox hörmətli İlqar müəllim, mənə əvvələ dəvət etdiyinizə görə. Və doğrudan da 93-cü il, ümumiyyətlə, mən düşünmürəm təkcə Azərbaycanın istiqamətini dəyişmək. Ümumiyyətlə, Azərbaycanın varlığının sual altında olduğu bir dövrə təsadüf elədi. 93-cü ilə qədər olan dövrü bir qısaca olaraq nəzər yetirmək lazımdır və Azərbaycan baxmayaraq 91-ci ildə müstəqillik aktı qəbul etmişdir, müstəqilliyin demək atributlarına söhbət gedə bilməzdi. Azərbaycanda siyasi və silahlı qruplaşmaların tüğyan etdiyi bir dövrə təsadüf edədi. Və xüsusilə Azərbaycan Xalq Səhvəsi, Müsavat Cütlüyünün hakimiyyətdə olduğu dövrlər Azərbaycanın ən fəlakətli dövrləri tarixdə qalacaq və hesab edirəm ki, hər bir gənc nəsil, hər bir insan bunu dönə-dönə xatırlamalıdır. Bilirsiniz, Azərbaycanda o illərdə baxmayaraq Azərbaycan keçmiş SSR respublikaları içində yaşamışdı, gəlmişdi, o dövrə çıxmışdı. Amma o dövr Azərbaycanı bir mənalı şəkildə dünyanın siyasi xəritəsindən silmə təhlükəsi ilə üz-üzə qaldı və xalq ayağa qalxdı. Xalq ulu öndərimiz, ümumi liderimiz Heydər Əliyevdən təkidlə xahiş elədi ki, Azərbaycanı düşmüş olmuş bu fəlakətdən xilas eləsin. Təkcə o Xalq Cəbhəsi Müsavat Cütlüyünün o cinayət əməlləri ölkəni dağıtmaq deyil, insanları zülmə çəkirdi, insanları çörəklə sınağa çəkirdi. Ümumiyyətlə fəlakətlərin belə üst-üstə gəldiyi bir dövrə təsadüf elədi və o illər mən yaşamışam, Bakı şəhərində yaşamışam, tələbə olmuşam, yataqxanada yaşamışam və doğrudan da insanların çörək almaq elə deyək ki, ailəsini sabahları çörəklə təmin etmək sual altındaydı. Və saatlarla növbədə dururdun, saatlarla əzab, əziyyət və gəlirdin sənin növbən çatana yaxın çörək qutarırdı və evə kör peşman qayıtmaq. Bilirsiniz, heç bir insana mən o fəlakətləri istəməz yaşasın, yenidən yaşasın. Çox ağır fəlakətlər. Bunu da həmin o dediyimiz kimi naşı insanlar, səriştəsiz insanlar, o Xalq Cəbhəsi, Müsavat Cütlüyü, Əli Kərimlinin, İsa Qəmbərin, digərləri adını o demokrat qoyan dırnaq arası demokratların Azərbaycan xalqının gətirdiyi o fəlakətlərin nəticəsi idi ki, Azərbaycan həm dünyada məhv olmaq təhlükəsi ilə üz-üzə qalmışdı. Və eyni zamanda o dövrdə ən böyük bizim şərəfli tarix, ona görə mən deyə bilərəm ki, Heydər Əliyevimiz vardı. Əgər Heydər Əliyev olmasaydı, nə bugün biz bir studiyada söhbət edə bilərdik, nə bugün şəxsən mənim, sizin, Azərbaycanın hər bir vətəndaşının fiziki və mənəvi varlığı bilavasitə Heydər Əliyevin adı ilə bağlıdır. Heydər Əliyev olmasaydı, insanların tarixi necə olacaqdı? Ümumiyyətlə, təsəvvür eləyək gəlin bir anlığa, Heydər Əliyev xalq tələb eləyir və Heydər Əliyev də o qədər yüksək vəzifələrdə çalışıb, o qədər böyük, belə deyək ki, yüksək hörmətə layiq olan, hörmətə sahibi olubdur və siyasi dövlət qadimi o vəziyyətdə deyərdi ki, mən gəlmirəm. Təsəvvür elə necə olardı? Azərbaycanın ümumiyyətlə məhvindən göz önündə idi və Azərbaycan bir anda məhv olardı. Heydər Əliyev gəldi, Azərbaycanı qorudu. Təbii ki, Heydər Əliyevin Azərbaycana olan sevgisi, Azərbaycana olan məhəbbəti, Azərbaycan vətəndaşlarına olan diqqəti, Azərbaycanlılara olan diqqəti və təbii ki, onun Azərbaycana o fəlakətli dövrdə qayıtmasını təmin etdi və o razılaşdı və gəldi və 15-i bilirsiniz ki, iyun tarixi Azərbaycanın qurtuluş günüdür. Və hesab edirəm ki, Azərbaycan müstəqil Azərbaycan dövlətinin ən yüksək bayramlarından birincisidir qurtuluş günü. Əgər qurtuluş günü olmasaydı, bu günləri müstəqil dövlətin varlığından söhbət edə bilməzdi. Qurtuluş günü olmasaydı, bu günləri baxmayaraq 10 milyonluq Azərbaycan xalqının ərazi və əhali baxımından çox da böyük olmayan bir ölkənin, amma dünyanın ən böyük ölkələri ilə
rəqabət aparmaq imkanına malik olan bir dövlət olmayardı və siyasi nüfuzunun dünya birliyində davamlı şəkildə artmasını təmin etdi Heydər Əliyev. Azərbaycan iqtisadi tənəzzüldə, iqtisadi tərəqqiyə qədəm qoydu və bütövlükdə Azərbaycanın varlığı, vətəndaşlarımızın bu günləri rahat həyat şəraitində yaşaması bilavasitə o günlərdən təməl prinsipləri qoyulmuş, o illərdən asılı idi və Heydər Əliyev harda olursa olaq, hansı dövlətdə, hansı qitədə olursa olaq, harda Azərbaycanın adı gələndə bizim gözümüz önündə Heydər Əliyev zanlanacaq və Heydər Əliyev adı gələndə Azərbaycan zanlanacaq. Bu iki vəhdət bizim üçün əbədi olacaqdır. Buna görə ki, bilirsiniz, bu günləri çox rahat yaşayırıq, hər imkanlarımız var, çox gözəl şəraitdə yaşayırıq. Amma o illəri xatırlayanda, o dövrü xatırlayanda, mən çox tez-tez Ali Məclisin sesiyalarında iştirak edirdim Naxçıvanla. İnsanların axın-axın gəldiyini mən şahid olmuşam. Bax, o insanlar ki, təkcə Azərbaycanın digər bölgələrini yox, sərhəd rayonları, günü-gündən işğala məruz qalan, daxildə də o dediyim kimi quldur, cinayətkar, o hakimiyyətdə olan xalq cəbhəsi, müsavat cütlüyünün insanları, burada da daxildə insanları sınağa çəkirdi, ərzaqla, çörəklə sınağa çəkirdi. Ümumiyyətlə, bilirsiniz, mən onu sözlə ifadə etmək çoxsa, onu yaşamış insan üçün çox fəlakətli günlərdir. Və Azərbaycanın bu günləri dediyimiz kimi varlığı, bu günləri Azərbaycanın qüdrətli dövlət olması, bu günləri Azərbaycanın güclü dövlət olması bilavasitə Heydər Əliyevin adı ilə bağlıdır və o illərdə Heydər Əliyevin gecəli gündüzlü zəhməti nəticəsində, gecəli gündüzlü əziyyəti nəticəsində və bu bugünkü xoşbəxt güclü Azərbaycanın təməl prinsipləri müəyyən olunur. Mən bir qədər olaraq 93-cü ildə baş vermiş hadisələrə baxanda nə dərəcədə təhlükəli məqam və bu təhlükəli məqamların önündə Heydər Əliyevin strategiyası. Maraqlıdır. Həmin dövrün hakimiyyəti, axıcı, müsavat cütlüyü, onların öz aralarında dedir, eləyək ki, birlik yox idi, hərəsi bir istiqamətdir. Bilirsiniz, İlqar müəllim, o illərdə bir sıravi nazir hətta özünü prezident kimi aparırdı, prezidenti ümumiyyətlə sayan yoxdu, o illərdə hamı iddia və o illərdə hamı vəzifə uğrunda mübarizə, şəxsi ambisiyalar, bütün bu xalqdan, vətəndaşların, bütün insanların arzu istəklərini ayaq altına atmışdı və ümumiyyətlə bütövlükdə bütün Azərbaycanın belə deyək ki, varlığını ayaq altına atmışdı. Şəxsi ambisiyalar, onların şəxsi hər şeyə belə deyək ki, o talamağa hərisliyi, insanlara qəddarlığı hərisliyi, cəmiyyətdə ümumiyyətlə belə cəmiyyətə amansız münasibəti bütövlükdə bu bütün hər şey Azərbaycanın ümumi mənafeyini arxa plana çevirmişdi və hamı özünü prezident kimi aparırdı. Hətta təsəvvür edin ki, prezident administrasiya aparatının binasının liftində siqaret çəkirdi bu insanlar. Bu insanlar nə qədər əxlaqdan uzaq, nə qədər mədəniyyətdən uzaq, parlamentin binasının içində bilirsiniz, əxlaqsız hərəkətləri çox üzr istəyirəm tamaşaçılardan bunu mən ifadə etməliyəm. Onların rəftarı, cəmiyyətlə rəftarı, insanlarla rəftarı, göbut rəftarı, insanlara qarşı nalayiq bilirsiniz, bunu heç bir dövlətin xırda hətta məmuru bunu bu gün etməz. O insanlar o vaxt ediblər ki, o vaxt onlar nazir statusunda, nazir vəzifəsində, böyük dövlət baş nazir vəzifəsində, prezident vəzifəsində olan, parlamentin sədri olan vəzifədə olan insanlar görün nə qədər Azərbaycan vətəndaşlarının, Azərbaycan xalqının arzu istəklərini dediyimiz kimi öz şəxsi mənafelərinə qurban veriblər. Bu belə bir... Bax, indi həmin o məqama qayıdıram. Dediyiniz kimi münasibət, insana olan münasibət. Bir, öz aralarında birliyin olmaması. İki, region nöqteyi nəzərindən götürəndə cənubda və şimalda mövcud separatizmi problemlər. Separatizmi bəli. Separatizmin iki istiqaməti. Üçüncü istiqaməti. Dağlı Qarabağ istiqaməti. Bəli. Və bütün bunların fonunda Surət Hüseynovun getdikcə qaldırılması. Bəli. Mənə çox maraqlıdır. Və sonradan onun özlərinə real təhlükə görərək yenidən vurulmaları və bunun müqabilində Gəncə istiqamətinin də Azərbaycana düşmən həddinə o tərəfdən gətirib çatdırırlar. Və bu dərəcədə təhlükəli bir məqamda mənə yenə də Heydər Əliyevin strategiyası maraqlıdır. Nə baş verdi? Heydər Əliyev hansı məqamlardan istifadə elədi ki, bütün bu təhlükələrin qarşısını ala bildi? Bilirsiniz, İlqar müəllim, mən indi bu kadrlardan da görürük. Heydər Əliyevin o məqamda Gəncəyə getməsi çox riskli bir hadisə idi. Bunu mən tam etiraf etmək lazımdır. Ümumiyyətlə, sıravi vətəndaşların ora getməyə təhlükə idi. Vətəndaş müharibəsi başlamışdı Gəncədə. Gəncədə qardaş qanı axıdılırdı, insanların qanı axıdılırdı. Sürət Hüseynovu da həmin o hakimiyyətin özü yetişdirmişdi. Həmin milli qəhrəman ona vermişdi və onun bütün imkanları, imtiyazları korpus komandiri, səlahiyyətli nümayəndə, sıravi bir baş nazirin müavini, yun zavodun direktorluğundan gəlib haralara çıxmaq baş nazir və böyük-böyük imtiyazlar və beləliklə Sürət Hüseynovun özü də həmin o hakimiyyətdə təmsil olunan nazirlərin biri kimin o düşüncə, təfəkkürlə artıq Azərbaycana yanaşma tərzini ortaya qoydu. Və beləliklə, həmin o dövrdə artıq Sürət Hüseynovun özü Gəncəbasarda
Gelmişler buradan, demek onlar ki, demek bu Nevai postuna kadar gelmişler ve Azerbaycan'ın diğer taraftan Ali Kiram, Zanub taraftan, bu taraftan Sadval separatizmi tüquyan edildi. Ümumiyyətlə, Azerbaycan kifayet kadar çok tehlikeli, tehditli ve bütövlükte çok amansız bir münasibetin yüzündeydi. Ve bu münasibette yaradan hemen o hakimiyyette olan insanlardı. Təsəvvür edirəm, belə bir məqamda Dağlı Qarabağın ətraf rayonlarda müharibə gedir. Məhz həmin o işğala məruz qalmış və bu günləri artıq Ali Başkomandanın qətiyyəti, cəsarəti və ordumuzun şücaəti nəticəsində işğaldan azad olmuş o ərazilərimiz məhz o yaramaz və yaratmaz siyasi hakimiyyətdə olan o illərdə 92-93-cü illərdə o insanların uzbatından belə oldu. Təsəvvür eləyin, daxildə bu mübarizə gedir. Ölkə məhv olur. Ölkənin sabit regionu hesab olunan Bakıda qruplaşmalar tüğyan eləyir, silahlı qruplaşmalar. Və o qruplaşmalar da ön cəbhədən hərə öz qruplarını çəkir Bakı şəhərinə, özlərinin mənafeyi naminə və regionlarımız qalır başsız və beləliklə Rəhim Qaziyev deyirdi, Şuşa geçsə mən bir güllə çaxaram başıma. Ay ki, bir yoxu 10 dənə güllə çaxmalı idin sizin başına, təkcə Şuşa yox, bütün rayonları siz verdiniz və sən müdafiə naziri olduğunu, digərləri daxili işlər naziri idi. Beləliklə parlamentin sədri İsa Qəmbərov, Əli Kərimov kimi bir yaramaz, yarıtmaz və sərişləsiz bir JEK müdürü funksiyasını yerinə yetirə bilməyən insan dövlətin ən böyük postlarını tutdular və beləliklə Azərbaycanı fəlakətlərə düşər elədilər. Bu günlər Azərbaycan gəncliyi bunları görməlidir, bilməlidir. Azərbaycan vətəndaşları bunu dönə-dönə təkrar eləməlidir və bu anları bizə yaşadan o illərdə hakimiyyətdə olan o insanlara qarşı mövqeyini ortaya qoymalıdır. Və bilirsiniz, o AXC müsavat cütlüyü, böyük demokrat libası giyən, yenə də utanmaz-utanmaz bunlar hələ danışırlar. Bunların ümumiyyətlə danışmağa bir vətəndaş olaraq mənəvi haqları yoxdur. Bəli, bu günləri bir mənalı şəkildə bu dövlətin varlığı, bu ölkənin bu günləri güc sahibi olması, dediyim kimi, o illərdə Heydər Əliyevin Azərbaycana qayıdışından keçir və Heydər Əliyevin Naxçıvana qayıdışı. Naxçıvanda fikir versək, o Ali Məclisin sədri olaraq imzalanmış qərarların böyük əksəriyyəti bütövlükdə Azərbaycanın qorunmasına xidmət göstərən qərarlardır. Bilirsiniz, üç rəngli bayrağın Naxçıvanda qaldırılması. Niyə qaldırmırdınız siz? Burada olan parlamentin sədri idi İsa Qəmbər və digərləri dövlətin o illərdə AXC müsavat. Niyə qaldırmırdınız üç rəngli bayrağı? Siz üç rəngli bayraqdan danışırdınız. Yalnız Ali Məclisin sədri Heydər Əliyev o qərarı verəndən sonra burada tövsiyə olundu. Yaxud 31 dekabr dünya Azərbaycanlıların həmrəylik günü. Azərbaycan tarixinin ən şanlı Azərbaycanlıların mütəşəkkil birləşməsi və böyük bir bayram keçirməsi ilə bağlı böyük bir tarixdir bu. Çox böyük tarixdir və bütövlükdə, məsələn, mən o iştirak eləmişəm Ümid Körpüsünün açılışında, Türkiyə ilə Naxçıvan o yeni körpüsünün yenidən qurulması, açılması, mən Süleyman Dəmirəli iştirak eləyirdi və digər ulu öndərimiz iştirak eləyirdi. Bilirsiniz, Heydər Əliyevin çıxartdığı bütün qərarlar Azərbaycanın qorunmasına, Azərbaycanın, bütöv Azərbaycanın güclənməsinə yönəlmiş qərarlar olubdur ki, və bu günləri həmin o qərarların bəhrəsini biz Azərbaycan görür və hesab edirəm ki, hər bir vətəndaş bunu dönə-dönə yadda saxlamalıdır, xatırlamalıdır. Heydər Əliyev doğrudan da bizim o iyun hadisələri bizim həm böyük fəlakətli günlərimiz olmaqla yanaşı, eyni zamanda Heydər Əliyevin qayıdışı ilə ən qürur verici tarixi günlərimizdən birinə çevrildi və Heydər Əliyevin dediyim kimi, bizim Heydər Əliyev o illərdə olmasaydı, bu günləri Azərbaycanın varlığından, dediyim kimi, Azərbaycanın dünya birliyində siyasi mövcudluğundan, ümumiyyətlə mövcudluğundan söhbət edə bilməzdi. Və hər bir vətəndaşın bugün rahat yaşaması, bu günləri qüdrətli Azərbaycanın vətəndaşları olması və bu günləri böyük imkanları Azərbaycanın sahib olması məhz o gərgin günlərin nəticəsidir. Gərgin günlərdə Heydər Əliyevin dövlətçilik təcrübəsinin bəhrəsidir, Azərbaycana olan sevgisinin bəhrəsidir və bu günləri o siyasət cənab prezidentimiz Ali Başkomandan tərəfindən çox uğurla həyata keçirilir və Azərbaycan dünyanın ən qüdrətli ölkələrindən artıq birinə çevrilməkdədir. Mənim nə yadımdadır? 93-94-cü illərdə baş vermiş hadisələri yenə də qayıdan. Bir qayda olaraq məhz AXC müsavat cütlüyünün hansısa bir xalqa müraciəti etiraf edeyim ki, həmin o müraciət olunanda həmin o xalq orada yığılsın və nə qədər yığılsın, o yadıma gəlir. Amma Heydər Əliyevin bir dəfə çağırışı ilə Prezident Administrasiyasının milyonlar insan yığışdı. Onda həqiqətən anlamaq olardı ki, Heydər Əliyev həqiqətən də insanların rəğbətini qazanmışdı, onlara etibar edən bir şəxsdir. Mən 88-də də, 90-cı ildə də o mitinglərdə, hamının, mən orada doğrudan da insanların yalnız ümidi Heydər Əliyevdir. Heydər Əliyevdir. Bilirsiniz, Heydər Əliyev öz fəaliyyəti ilə Azərbaycan olan sevgisini, dediyim kimi, məhəbbətini, Azərbaycan olan münasibətini təsdiq eləmişdi. İstər Sovetlər dönəmində olduğu dövrdə, istər müstəqilliyin bərpasından sonraki illərdə, Heydər Əliyev bütün həyatı ilə bu dövlət, bu Azərbaycana bağlı olan insan oldu. Bütün
fərdləri olan münasibəti, hətta kolxozçuyla, deyək ki, adi sıravi vətəndaşla ünsiyyəti, münasibəti, elə bilirsən, 100 illərlə bundan sənin əlaqələrin var, münasibətin var, sənin üçün ən doğma bir şərait yaradırdı və ən doğma bir münasibət bəsləyirdi. Ona görə Heydər Əliyev özünü təsdiq etmiş, Azərbaycan dövlətinə olan məhəbbəti ilə, Azərbaycan dövlətinə olan dediyim kimi münasibəti ilə və bu dövlətin qorunması bütün fəaliyyəti ilə bilavasitə Azərbaycanla bağlı olurdu. Ona görə də xalq görürdü, bir çağırışla milyonlarla insan Prezident aparatının qarşısında toplanması bu adi bir fikir deyil, ifadə deyil və eyni zamanda o yartmaz o insanları, o 92-93 ondan əvvəlki illərdə hakimiyyətdə olmuş insanlara xalqın nifrətinin eyni zamanda nümunəsi idi ki, bax, xalq bəli, öz dahi şəxsiyyətinin arxasında durubdu və o özlərini demokrat adlandıran, özlərin yaramaz, yaratmaz fəaliyyətlərinə bu xalqa zülüm etmiş insanlara olan bu xalqın münasibəti idi. Minnətdaram sizə. Siz sağ olun. Uğurlar. Çox sağ olun. Çox sağ olun. Əməkdar jurnalist Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə Real Interview-də qulağımız idi və biz bir qayda olaraq 1993-cü il iyun hadisələrinə hər il nəzər salırıq və bundan sonra da nəzər salmalıq. Çünki bu bizim tariximizdir və yaddan çıxarmaq lazım deyil ki, tarixi özünü belə yaddan çıxarmaq olmaz. Səbəb çox sadədir. Tarix nə qədər bizi inənsə, biz həqiqətən də bundan sonra güclü və qüdrətli ola bilərik və olmalıyıq da. Necə ki varıq. Salamat qalın, əsası olun.